Merhaba, hər birinizi salamlayıram. Bu videoda 7-ci sinif riyaziyyat dərsliyi kitabından ədəd oxu 2 nöqtə arasındakı məsafə mövzusundan səhifə 11-dəki misalların izahlarını paylaşacağım. Əvvəlki videolarda səhifə 10-u izah eləmişdik, indi 11-ə baxırıq. Misal nömrə 5. A bəndinə baxaq əvvəlcə. M-in parçasının uzunluğunu verib ki, 3 tam %54'dür. Bax, ədəd oxu çəkirəm. Koordinat başlanacını qeyd edirəm. M nöqtəsinin koordinatını verib ki, -2.9'dur. -1, -2, -2.9 da deyək buradadır. Bu deməli M nöqtəsidir. M nöqtəsinin koordinatını soruşur. Uşaqlar, burada iki hal ola bilər. M nöqtəsi ola bilər ki, M nöqtəsindən sağda yerləşsin. Məsələn ki, deyək buradadır. Hər hansı bir NX nöqtəsi. Ola bilər ki, M nöqtəsindən solda yerləşsin. Baxın, burada yerləşsin. Bu mümkündür. Yəni, burada X yox, Y yazaq ki, dəyişik olduğu bilinsə. İndi biz hər ikisinin koordinatını tapa bilərik. Yəni ki, buradan burada məsafə 3.54'dür. Buradan burada məsafə 3.54 olacaq. Buna görə də hər iki hala biz baxmalıyıq. İndi birinci baxaq. Tutaq ki, M nöqtəsindən sağdadır. Bu hala baxaq. Bu halda nə edirdik? Moduldan X çıxılsın. -2.9 deməli koordinatlarını çıxırdıq. Bərabər edirdik aralarındakı məsafə. Bu da 3.54'dür. Buradan indi x üstə gəl 2.9 bərabərdir 3.54. Bu sağda yerləşən halda. X də bərabərdir 3.54-dən çıxırıq 2.9-u. Bərabərdir eləyir 4, 6, buradan da 1-in götürmüşdük 0. 0.64. Deməli tapdıq ki, əgər M nöqtəsi M nöqtəsindən sağda yerləşirsə, bu zaman onun yerləşdiyi koordinat 0.64 olacaq. İndi solda yerləşdiyi hala baxaq. Solda yerləşdiyi halda isə burada moduldan bərabərdir -3.54 yazacaq. Belə bax, x plus 2.9 bərabərdir -3.54. Bax, belə yazacaq. Burada da x bərabərdir -3.54-dən çıxırıq 2.9-u. X də bərabərdir. Bu da eləyir mənfi toplanır təbii ki 4, 14 bir yadda 5, bu da 6.44. Deməli, solda yerləşdiyi halda isə N-in koordinatı -6.44 olacaq. Burada qeyd edək. Bu solda yerləşdiyi hal, bu isə sağda yerləşdiyi halın koordinatı olacaq. Daha sonra indi baxaq B bəndinə. B bəndinə baxıram. B bəndində yenə M-in nöqtəsi. Yəni M ilə N arasındakı məsafəni bilirik. Ədəd oxu çəkdik. İndi baxırıq. N nöqtəsinin koordinatını verib 4.35. 1, 2, 3, 4. Bu da 4.35 deyək. Bu olsun M nöqtəsi. M nöqtəsinin koordinatını istəyir. İndi M nöqtəsi yenə də M nöqtəsindən sağda da yerləşə bilər. Solda da yerləşə bilər. Əvvəlcə deyək ki, solda yəni yerləşir. Buranı qeyd edək. Bu bir hal. Digər halda isə deməli, baxın, sağda yerləşəcək. Haradasa bir sağda yerləşəcək. İndi baxaq. Hər iki məsafə 6.8-dir. İndi yazaq. Onda modulda x çıxılsın 4.35 bərabərdir 6.8-ə. Buradan x çıxılsın 4.35 bərabərdir 6.8-ə. X də bərabərdir 6.8-in üstünə gəlirik 4.35 bərabərdir. Toplanır 5, 8-in üstünə 3 gəlirik 11 bir yadda. 6-ın üstünə 4 gəlirik 10, bir də yaddaydı 11. 11 tam %15. Deməli, baxın,
Bu nöqtənin koordinatını tapdıq. 11 tam 115'dir. İndi solda yerləşən halda nə edirdik? X çıxılsın 4 tam 135'i bərabər edirdik mənfi 6 tamında 8'e. X də bərabərdir mənfi 6 tamında 8 üstə gəlsin 4 tam 135. Bu da bərabərdir. Böyükdən kiçiyin çıxırıq, böyük işarəsi yazılır. Modulca böyükdən kiçiyin çıxırıq, böyük işarəsi yazılır. Burada da modulca böyük olan mənfi 6 tamında 8 olduğuna görə işarə mənfidir. Və çıxılır. Çıxılanda 5, 8'dən bir onluq götürmüşük, 7 qalıb. 7'dən 3 çıxırıq, 4. 6'dan da 4 çıxanda 2. Mənfi 2 tam %45. Deməli, solda yerləşən halda isə M nöqtəsinin koordinatı mənfi 2 tam %45'ə bərabərdir. Bax, iki halı da qeyd elədik. Bu şəkildə. İndi baxaq 6-cı misala. 6-cı sualda deyir ki, ədəd oxu üzərində koordinatları əks ədədlər olan iki nöqtə qeyd edin. Onların arasındakı məsafənin sıfıra bərabər olması fikri doğrudurmu? Baxın, bir dənə ədəd oxu çəkirəm. Sıfır, koordinat başlanğıcı. İndi iki nöqtə qeyd edirəm. Biri koordinat başlanğıcından sağda, biri solda olsun. Çünki əks ədədlər olsun deyir də. Hər hansı bir nöqtə götürürəm. Bunun koordinatı x-dirsa, buna əks olan nöqtə də mənfi x-dir təbii ki. İndi burada baxın görək, bu məsafə sıfır ola bilərmi? Təbii ki, yox. Deməli, burada bu məsafə nəyə bərabər olur? Modulda bunların fərqinə. Bunların fərqi nə olur? 2x olur. Yəni 2 vurulsun x. 2 vurulsun x. Deməli, buradan burada məsafə x-dir, gördüyünüz kimi. Görürsünüz, buradan burada məsafə nə qədərdir? X-dir. Tutaq ki, bu koordinatımız 6-dırsa, buradan bura məsafə də 6-dır, buradan bura məsafə də 6-dır. Cəmi neçə olacaq? 2 vur 6-ya və yaxud da 10 cəmi də 6 üstə gələn 6, 12-ya. Bu da nümunə olaraq verdim. Deməli, onların arasındakı məsafənin sıfıra bərabər olması fikri doğru deyil. Yəni, buna xeyir cavabı yazırıq. Baxıraq indi 7-ci suala. 7-ci sualda deyir ki, şəkil 2-yə əsasən AB məsafəsini necə müəyyən etmək olar? Baxın, şəkil 2-yə necə ədədlər verilib? Əks ədədlər verilib. Biz də 6-cı misalda nə dedik? Əks ədədlər, bax, buradan burada məsafə 4 tam 12-də 5-dir, buradan burada məsafə 4 tam 12-də 5-dir. Deməli, ya 2-ni vuracaq 4 tam 12-də 5-ə və yaxud da 4 tam 12-də 5 üstə gəl 4 tam 12-də 5 qeyd edəcəyik. Yəni, bunların cəmini tapacaq. Bu da eləyir 8 tam 12-də 10. İxtisar eləsək 12 ilə 10-u 2 yıxcağı eləsək, burada 6, burada 5 qalır. 8 tam 6-da 5. Və salam, bu şəkildə. Deməli, bu ədədlər arasındakı məsafə, yəni AB məsafəsi 8 tam 6-da 5-ə bərabərdir. İndi ardında nə deyir? Deyir, bu ədəd oxu üzərində koordinatı tam ədəd olan hər hansı S nöqtəsini qeyd edin. AC və BC parçalarının uzunluğunu tapın. Gəlin, onda bunu silək. Hər hansı bir S nöqtəsi qeyd edək. Baxın, burada tutaq ki, bir dənə S nöqtəsi qeyd edirəm. Koordinatı olsun 2, 0-a yaxındır da. 2 elə bil, çox dedik ona, 1 olsun. İndi, deməli, nə edirik? Birinci, AC məsafəsini təyin edək. AC məsafəsini təyin etdikdə, deməli, koordinatların fərqinin modulunu tapırıq. 4 tam 12-də 5 bərabərdir 1 üstə gəl 4 tam 12-də 5. Bu da bərabərdir 10 üstə müsbətdə moduldan çıxardırıq 5 tam 12-də 5. Bu oldu AC məsafəsi. İndi BC məsafəsini tapırıq. Neyinirik? Yenə koordinatların fərqini tapırıq. 4 tam 12-də 5-dən çıxırıq 1-i. Bu da bərabərdir 3 tam 12-də 5. Bax, bu şəkildə həm AC, həm də BC məsafəsini tapmış olduq. İndi baxa 8-ci suala. 8-ci sualda deyir ki, şəkil 3-ə əsasən K nöqtəsinin koordinatını tapmaq üçün hansı əməldən istifadə edilməlidir? K-nın koordinatını tapın.
Uşaqlar, burada hansı əməldən istifadə edilməlidir? Fikir verin, K nöqtəsi D nöqtəsindən sağda yerləşdiyinə görə, deməli, biz toplama əməlindən istifadə etməliyik. Əgər K nöqtəsi D nöqtəsindən solda yerləşsəydi, bu zaman çıxma əməlindən istifadə edəsiydik. İndi, K nöqtəsi D nöqtəsindən sağda yerləşdiyinə görə, K nöqtəsi D nöqtəsinin koordinatının üzərinə əlavə edirik K nöqtəsinin koordinatını 7,189. Bu da bərabər olur. Deməli, fərqi tapırıq. Bax, belə çıxılır da. Böyükdən kiçik çıxırıq. 19,3-dən çıxırıq. 7,189. Bura 1 0 atırıq. 1 onluq götürürük. 10-dan 9 çıxanda 1. Burada 2 qaldı. 1-in götürmüşük axı. 2-dən 8 çıxma olmur. Gəl, bundan 1 onluq götürürük. 12-dən 8-i çıxanda 4. Burada da 8 qalıb, 1-in götürmüşük. 8-dən 7-in çıxanda 1. 1 də düşür aşağı. Deməli, cavabımız mənfi 11,41 olur. Deməli, K nöqtəsinin koordinatını tapdıq ki, mənfi 11,41. Bax bu şəkildə. İndi baxırıq 9-cu suala. 9-cu sualda əvvəlcə baxaq A bəndinə. Deyir, ədəd oxu üzərində koordinatı 5 olan nöqtədən, ədəd oxu çəkək, koordinat başlanıcını çəkək, koordinatı 5 olan nöqtə bu. Koordinatı 5 olan nöqtədən 11 vahid məsafədə olan nöqtələrin koordinatlarını müəyyən edin və onların cəmini tapın. Uşaqlar, koordinatı 5 olan nöqtədən 11 vahid məsafədə yerləşən nöqtə 5-dən sağda da yerləşə bilər, solda da yerləşə bilər. Biz bunu əvvəlki misalda dedik. Sağda yerləşirsə, 5-dən 11 vahid məsafədə yerləşən nöqtəni tapmaq üçün 5-in üstünə 11 əlavə edirik. Olur 16. Deməli, 5-dən 11 vahid sağda yerləşən ədədimiz 16-dır. Mən təxminən bunları qeyd edirəm. Yəni, uzun çəkməyim ədəd oxunu deyə. 16-ya tutaq ki, buradadır da. Bəs indi 5-dən 11 vahid solda yerləşən ədədimiz hansıdır? Bunu tapmaq üçün isə 5-dən 11-i çıxırıq. Bu da eləyir. Mənfi 6. Deməli, 5-dən 11 vahid solda yerləşən ədəd isə mənfi 6-ya bərabərdir. İndi bizə deyir ki, onların cəmini tapın. Yəni, mənfi 6 ilə 16-nın cəmini istəyir. Mənfi 6 üstə gəl 16. Bu da bərabərdir 10-a. Cəmi tapmış olduq ki, cəm ona bərabərdir. İndi baxaq B bəndinə. B bəndinə baxaq. B bəndində deyir ki, ədəd oxu üzərində koordinatı mənfi 3 olan nöqtədən, yenə bir ədəd oxu çəkirik, koordinat başlanıcını qeyd edirəm və koordinatı mənfi 3 olan nöqtə. Mənfi 3 olan nöqtədən 8 vahiddən az məsafədə olan nöqtələrin koordinatını müəyyən edin. Gəlin uşaqlar, əvvəlcə mənfi 3-dən 8 vahid məsafədə olan nöqtələri tapaq görək hansılardır. Sağda yerləşən ədədi tapmaq üçün mənfi 3-ün üstünə 8 gəlirik, eləyir 5. Deməli, mənfi 3-dən 8 vahid sağda yerləşən ədədimiz koordinatı 5-dir. İndi solda yerləşəni tapaq. Mənfi 3-dən çıxırıq 8-i. Bu da eləyir mənfi 11. Deməli, solda yerləşən ədədin koordinatı isə mənfi 11-dir. İndi bizə, amma görün nə deyir? Deyir ki, 8 vahiddən az məsafədə olan nöqtələrin koordinatlarını tap. Deməli, biz 5-dən kiçiklərə baxırıq. 4, 3, 2, 1, 0, mənfi 1, mənfi 2. Bax bunlar. Mənfi 1, mənfi 2. Deməli, mənfi 1, bu da mənfi 2. Baxın, 8 vahiddən az məsafədə olan mənfi 3-dən sağda yerləşənlər hansılar oldu? Mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4. İndi solda yerləşənlərə baxaq. Mənfi 4, mənfi 5, mənfi 6. İndi burada yerləşmir, ta ki mənfi 11-ə qədər. Mənfi 10 da daxildir, mənfi 11 isə daxil deyil. Deməli, hansılar oldu? Sözlə deyək, mənfi 4, mənfi 5, mənfi 6, mənfi 7, mənfi 8, mənfi 9 və mənfi 10.
Bax, bütün nöqtələrin koordinatlarını dedik. İndi baxaq S bəndinə. Görək S bəndində nə deyir? Deyir ki, ədəd oxu üzərində koordinatı mənfi 25 olan nöqtədən bu 0, bu da koordinatı mənfi 25 tutaq ki, nöqtədən 100 vahiddən çox məsafədə olan hər hansı 3 nöqtənin koordinatını yazın. Gəlin biz əvvəlcə mənfi 25-dən 100 vahid məsafədə yerləşən nöqtələrimiz hansılardır? Onları tapaq. Sağda yerləşəni tapmaq üçün yenə də mənfi 25-in üstünə 100 əlavə edirik. Olur 75. Deməli, sağda yerləşən 75-dir, 100 vahid məsafədə yerləşən. Solda yerləşəni tapmaq üçün mənfi 25-dən çıxırıq 100-ü, bu da eləyir mənfi 125. Deməli, solda yerləşən isə mənfi 125-dir. Bizə 100 vahiddən çox məsafədə yerləşən, hər hansı 3 nöqtənin koordinatını yaz deyir. Sağda yerləşənlərdən bax, 76, 77, ədəd oxunu uzada bilərik də. 76, 77, 78 və s. Nə qədər istəsək, bunu davam edə bilərik. Solda yerləşənlərdən isə mənfi 126, mənfi 127, mənfi 128, mənfi 129 və s. Bu tərəfə də nə qədər istəsək koordinat, nöqtənin koordinatını deyə bilərik. Bax bu şəkildə. İndi baxırıq misal 10-a. Misal 10-dan deməli bizə nöqtələr verib, nöqtənin koordinatlarını verib. Deməli, A mənfi 3 verib. Deyək ki, koordinat başlanğıcıdır. Mənfi 3 verib. Aha, bu olsun A nöqtəsi, mənfi 3. B nöqtəsi, mənfi 2 tam onda 5. Deməli, B nöqtəsi mənfi 2 ilə mənfi 3-ün arasındadır. Bax, buradadır. B nöqtəsi. Sonra, S nöqtəsi 13. Təxminən qeyd edirəm ki, buradadır. S nöqtəsi. D nöqtəsi 0. 0 koordinat başlanğıcı bilirik ki, K nöqtəsi isə mənfi 100-dür. Deyək ki, haradasa təxminən buradadır. Bu da K nöqtəsi. Və mənfi 2 tam onda 5. İndi AB, AC, BC, DK, DC məsafələrini tapmalıyıq və bu ifadənin cavabını tapmalıyıq. Deməli, əvvəlcə AB məsafəsini tapaq. Neyirik? AB məsafəsini tapanda mənfi 2 tam onda 5-dən çıxırıq, koordinatların fərqini tapırıq da. B-nin koordinatı mənfi 2 tam onda 5-dir, A-nın koordinatı mənfi 3-dür. Koordinatlar fərqinin modulu. Deməli, mənfi 2 tam onda 5, üstə gəl 3 olur. Çıxma mənfi təsir edir, toplamaya çevrilir. Bu da elədir, 0 tam onda 5. İndi AB-ni tapdıq. İndi AC-ni tapaq. S nöqtəsinin koordinatı 13-dür. 13-dən çıxıram, A nöqtəsinin koordinatı mənfi 3-dür. Mənfi 3-dür. Modulda. Bu da eləyir. 13 üstə gəl 3. Bu da bərabərdir 16-ya. İndi BC-ni tapıram. BC nədir? B nöqtəsinin koordinatı mənfi 2 tam onda 5. Çıxıram S nöqtəsinin koordinatını. S nöqtəsi də 13-dür. Deməli, çıxıram 13-ü. Bu da eləyir. Mənfi 15 tam onda 5. Modulda deyə müsbət çıxır. Müsbət 15 tam onda 5. İndi DK məsafəsini tapıram. DK. Deməli, D nöqtəsinin koordinatı nədir? 0. 0-dan çıxıram, K nöqtəsinin koordinatı mənfi 100-ü. Bu da eləyir 0 üstə gəl 100. Bu da eləyir 100. Bir də DC məsafəsini tapıram. D nöqtəsinin koordinatı 0. 0-dan çıxıram, C nöqtəsinin koordinatını 13-ü. Eləyir mənfi 13. Modul olduğuna görə bundan çıxır müsbət 13. İndi bütün məsafələri tapdıq. İfadəmiz nədir? AB üstə gəl AC çıxılsın BC üstə gəl DK çıxılsın DC. İndi AB-nin qiymətinə, məsafəsini qoyuruq yerinə 0 tam onda 5 üstə gəl. AC nədir? 16 çıxılsın. BC 15 tam onda 5. DK 100-dür, üstə gəl 100, DC isə 13-dür, çıxılsın 13. İndi bu ifadənin qiymətini tapırıq.
0,5 üstü 16 gələndə 16,5. 16,5-dən 15,5 çıxanda qalır 1. 1-in üstünə 100 gələndə eləyir 101. 101-dən də 13 çıxırıq. Bu da eləyir. Deməli, deyək ki, 100-dən 12 çıxırıq. 8, 88. Bax bu şəkildə. Deməli, bu ifadənin qiyməti 88-ə bərabərdir. Bu şəkildə. Baxırıq, indi 11-ci sualı. 11-ci sualda deyir ki, ədəd oxu üzərində A mənfi 5, birincisi A mənfi 5, sonuncusu isə BX olan, bunun da koordinatı X deyəlim, 30 nöqtə qeyd edilib. Bax, deməli, burada bu şəkildə 30 dənə nöqtə qeyd edilib. Say deməli, o 30 dənə nöqtədir. Birincisi mənfi 5-dir, ikincisi, yəni sonuncusu isə koordinatı X-dir. İstənilən iki qonşu nöqtə arasındakı məsafə 4 sm-dir. Yəni, nə demək istəyir? Bax, buradan burada məsafə 4-dür, buradan burada məsafə 4-dür. Bax, bütün bu məsafələr 4-dür. Bunu demək istəyir. Deyir, kənar nöqtələr arasındakı məsafəni tapın. Yəni, A, B məsafəsini tapın, deyir. İndi biz hər aradakı məsafəni bilirik ki, 4-dür. Elə bir yerə tapmalıyıq ki, burada neçə dənə ara var? Bunu tapsaq, asanlıqla biz, deməli, AB məsafəsini tapa bilərik. Bunu da necə tapa bilərik? Ən asan yolu 30 dənə nöqtə varsa, deməli, 29 dənə ara var. Bax, bunu sadə rəqəmlərlə yoxlayaq. Bax, tutaq ki, 4 dənə nöqtə var, elə? 4 dənə nöqtənin neçə arası olur? 1, 2, 3 dənə arası olur, elə? 1 ərsik. Tutaq ki, 5 dənə nöqtə var. 5 dənə nöqtənin neçə dənə arası var? 1, 2, 3, 4 dənə. Görsünüz, neçə dənə nöqtə varsa, o nöqtələr arasındakı aralar, yəni 1 ərsik olur. Nöqtələrin sayından 1 vahid ərsik olur. Az olur yəni. İndi burada 30 dənə nöqtə varsa, bunlar arasında deməli 29-dur bu məsafələr. Hər bu məsafələrin sayı 29-dur. İndi hər aradakı məsafə də 4-dür. Demişdi, bütün aralardakı məsafələr 4-dür. 29 dənə də ara var. 29-u vursaq 4-ə, biz rahatlıqla AB məsafəsini tapa bilərik. AB məsafəsi deməli 29-un 4-ü hasılı 36, 3 yadda 4-ü 2 yavanə 8, 3 də yadda 11. 116 sm olacaq. İndi baxaq növbəti 12-ci suala. 12-ci sualda belə bir sual verib. Deyir, hesablama başlanğıcı 10 nöqtəsi olan ədəd oxu üzərində, deməli, bir dənə ədəd oxu çəkək, hesablama başlanğıcı 10 nöqtəsi olsun. Bax, bu 10 nöqtəsi. 10 nöqtəsi olan ədəd oxu üzərində A, B, M və N nöqtələri verilmişdir. Əvvəlcə A bəndinə baxaq. Deyir ki, burada A, B bərabərdir. O, A çıxılsın, o, B fərqinə. Olarsa, A və B nöqtələri ədəd oxu üzərində hansı vəziyyətdə yerləşmiş olar? Deməli, nə vaxt biz A, B məsafəsini tapanda o A-dan o B-ni çıxırıq demişdik? Koordinat başlanğıcında bu nöqtələr əgər bir tərəfdədirsə. Yəni, deyək ki, B buradadır, A da buradadır. Görsünüz, bir tərəfdə yerləşir. Bu zaman biz bu AB məsafəsini tapmaq üçün o A-dan o B-ni çıxırıq və AB məsafəsini tapmış oluruq. Bir şeyə fikir verin ki, A-nı burada, B-ni burada yazmayın. Çünki AB məsafəsini tapanda biz onda o B-dən o A-nı çıxmış olarıq. Axı, bizə o A-dan o B-ni çıx deyir. Ona görə deməli, A B-dən sağda yerləşir. Bu bir haldır. Bir də ola bilər ki, solda yerləşsin bu AB nöqtələri. Yəni, B burada, A da burada. Bax, belə. Nəyirik? AB məsafəsini tapmaq üçün o A-dan o B-ni çıxırıq. Bax, iki halda qeyd elədim. Əsas odur ki, A və B nöqtələri koordinat başlanğıcından bir tərəfdə yerləşsinlər. İndi B bəndinə baxırıq.
B bəndində isə deyir M-in bərabərdir O M üstəgəl O M olarsa. Koordinat başlanğıcı, ədəd oxunda koordinat başlanğıcını qeyd edək. İndi baxın. Bəs biz nə vaxt O M ilə O N-i toplayırdıq M-in məsafəsini tapmaq üçün? Bu nöqtələr koordinat başlanğıcının müxtəlif tərəflərində yerləşdikdə. Yəni N burada, M burada olsun. Və yaxud da başqa cür də ola bilər. N burada, M burada ola bilər. Yəni iki hal ola bilər. Burada fərqi yoxdur. N onun solundadır, yoxsa sağındadır. Yəni hər iki halda da OM məsafəsinin üstünə, OM məsafəsinə gəlməliyik ki, biz M-in məsafəsini tapmış olaq. Deməli, indi baxırıq 13-cü suala. Deməli, 13-cü suala baxırıq. Deyir ki, OB məsafəsini verib 3,5. 3,5. OA məsafəsini isə verib 4 vurulsun OB məsafəsinə. OB məsafəsini axı bilirik 3,5-dir. Deməli, 4-ü vururuq 3,5-ə eləyir 14. Deməli, OA məsafəsi də 14-dür. İndi nə deyir? Deyir, AB məsafəsini tapın. Bütün hallara baxın. Hər bir hal üçün A və B nöqtələrinin o hesablama başlanacağı nəzərən vəziyyətini müəyyən edin və koordinatlarını tapın. Deməli, ədəd oxu çəkək, koordinat başlanacağını qeyd edək. Bax, OB məsafəsi 3,5-dirsə, B nöqtəsi harda yerləşir? İki hal ola bilər. Biz demiş yaxı ki, məsafə həmişə müsbətdir. Ola bilər ki, B nöqtəsi burada olsun. Koordinatı 3,5 olsun. Ola bilər ki, B nöqtəsi burada olsun. Koordinatı -3,5 olsun. Bax, bu iki halda doğrudur. Çünki hər ikisində məsafə 3,5-dir. O koordinatın mənfi olmağına baxmayın. Biz demişik ki, məsafə həmişə nədir? Müsbətdir. Və koordinat başlanğıcından bu B nöqtələrinin hər birinin məsafəsi 3,5-dir. İndi birinci gəlin müsbət hala baxaq. Deyək ki, buna baxırıq birinci. Müsbət halda əgər B nöqtəsi 3,5-dir elə, A nöqtəsi nədir? Deyək ki, A nöqtəsi də budur, 14-dür. Bax, 14. Bax, bu hala baxırıq. A nöqtəsi də, o A məsafəsi də, deməli 14-dürsə, deməli A nöqtəsinin koordinatı da 14-dür. Gəlin, indi AB məsafəsini tapaq bu hal üçün. Bunu pozaq. Çünki bu bizim qarışdırmasın fikrimizi. Deməli, AB məsafəsini tapıram bu hal üçün. Bərabərdir. 14-dən çıxıram 3,5-i. Bərabərdir. Neçə olur? 10,5. Deməli, bu hal üçün AB məsafəsi oldu 10,5. İndi gəlin, başqa bir hala baxaq. Bu birinci haldır. İndi ikinci bir hala baxaq. Ədəd oxu çəkirəm. Koordinat başlanğıcı. Deyək ki, B nöqtəsini koordinatı 3,5-dir. A nöqtəsi isə tutaq ki, -14-dür. Bu da ola bilər də. A nöqtəsinin koordinatı da -14-dür. Bu da ola bilər. Çünki OB məsafəsi 3,5-dir. OA məsafəsi görsünüz yenə 14-dür də. Bu halda mümkündür. İndi gəlin bu hal üçün AB məsafəsini tapaq. Modulda 3,5-dən çıxırıq. -14-ü də bərabərdir. 3,5-in üstünə gəlirik 14-ü. Bu da eləyir 17,5. Bu hal üçün də məsafəni tapdıq. İndi gəlin 3-cü bir hala baxaq. Deyək ki, B nöqtəsi indi -3,5-dir. A nöqtəsi də -14-dür tutaq ki, koordinatı. Bu halda eyni şeydir. Baxın, OB məsafəsi 3,5-dir yenə də. OA məsafəsi də 14-dür. Yəni, şərtimiz ödənir. İndi buradan AB məsafəsini tapırıq modulda. -14-dən çıxırıq. -3,5-i. Bu da bərabərdir.
Modulda mənfi 14, üstə gəl 3,5. Bu da bərabərdir. Modulda müsbət çıxacaq. Modula atıram. 10,5. Bax, cavab oldu 10,5. İndi 4-cü, sonuncu hala baxıram. Bu hansı haldır? B nöqtəsi yenə mənfi 3,5 olsun. A nöqtəsi isə müsbət 14 olsun. AB məsafəsi onda nə olur? 14-dən çıxırıq. Mənfi 3,5-i. Bu da bərabərdir. 14 üstə gəl 3,5. Bu da bərabərdir. 17,5. Baxın, 4 hala da baxmış olduq. Başqa nə deyirdi bizə şərtdən? Deyir ki, hər bir hal üçün A və B nöqtələri o hesablama başlanacaq nəzərin vəziyyətini müəyyən edin. Baxın, hər bir hal üçün onsuz da aydındır. Birinci hal üçün A və B O nöqtəsindən hər iki, yəni bir tərəfdə yerləşir. Hər ikisi sağda yerləşir. İkinci halda A və B nöqtəsi O nöqtəsindən müxtəlif tərəflərdə yerləşir. Üçüncü halda A və B nöqtəsi koordinat başlanğıcından solda, yəni hər ikisi solda yerləşir. Dördüncü halda isə A və B nöqtəsi koordinat başlanğıcından müxtəlif tərəflərdə yerləşir. Yəni A sağda, B isə solda yerləşir. Baxın, hər iki dörd halı göstərdik. Bu da bu mövzuya aid sonuncu misal idi. Növbəti videoda növbəti mövzunun izahını verəcəm. Sağ olun.